Allah subhanahu teala istəyirəm ki məclisinizi bərəkətli eləsin və yaxşısını öyrənib ona tabi onlardan eləsin. İslamdan öncə də insanlarda çox sayılı əxlaq nümunələri olub. Kimi cömərtliklə, səxavətliklə, ikramı ilə və s. ilə tanınıb. Və İslam dini özündən öncəki adətlərdən yaxşı olan hər bir şeyi təsdiqləyib. Yalnız pis olanları silib və qadağan buyurub. Yoxsa da ərəblərdə çoxsaylı yaxşı adətlər də var idi. Hərçənd ki, onların adətləri və yaxud da gündəlik həyatlarında sayısız hesabsız haramlar, sayısız hesabsız pis əxlaq nümunələri də var idi. Necə ki, qız uşaqlarını öldürmək kimi, necə ki, yol kəsmək, mal dövlət üçün və yaxud da nəsildən qalma, qan davalarını aparmaq və s. kimi çox sayılı pis əxlaq nümunələri olduğu kimi, eyni kimi də yaxşı əxlaq nümunələri də məşhur idi. Ki, qonağına, hətta yoldan keçən tanımadığı bir qonağına dəvə kimi ən gözəl, onların ən dəyərli heyvanlarından kəsmək və s. kimi ikram. Və İslam dini gəldi, gözəl olan, yaxşı olan hər bir şeyi dəstəklədi. Və bu arada Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun buyurur. İnnəmə bu'iddu yutimmə salil əxlaq. Rəvvahı Əhməd. İmam Əhməd rəhməhullahın rəvayət edib, Şeyx Albani rəhməhullahın səhih buyurduğu hədistə Peyğəmbərimiz buyurur. Mən gözəl əxlaqı tamamlamaq üçün gəldim, göndərildim. Yəni, öncədən olan gözəl əxlaqı tamamlamaq üçün, yəni gözəl olanı, yaxşı olanı təsdiqləmək, artırmaq, möhkəmləndirmək, gözəl olmayanda gözəli ilə əvəz etmək üçün. İslam dini əxlaqa çox böyük yer verib. Bütün məsələlərdə, inşallah ki, oxunacaq ayələrdə və hədislərdə bu arada görəcəksiniz, bütün məsələlərdə bizə əxlaq əmr olunub. Nəticədə Peyğəmbərimiz ona Allahın salavat və salamı olsun buyurur. Daha doğrusu Allah Subhanahu taala Quranda buyurur: "Laqad mennallahu alal mu'minin ilba'a fihim rasulan min anfusihim yatlu alayhim ayati wa yuzakkihim wa yuallimuhum al-kitaba wal-hikma wa in kanu min qablu la fi dalalin mubin." Allah Teala bu ayette buyurur ki Ali İmran suresinin 164. ayəsi Allah Teala size öz içinizden peygamber göndermeklə sizi nimetlendirdi. Yətlu aleykum aleyhim ayatihi onlara Allah'ın ayələrini oxur. O yüzəkkihim onları təmizləşdirir, paklaşdırır. Yəni Allah Taala'nın peyğəmbəri göndərməkdə ən böyük məqsədlərindən biri insanların paklanmasıdır, təmizlənməsidir ki, buna digər ayələr də dəlalət edir. Həmçə bu arada Allah Taala Quranda buyurur: "İnneke le ala xuluqin azim." Həqiqətən, sən böyük bir əxlaq üzərindəsən. Qələm surəsinin 4-cü ayəsi. Allah Teala öz peyğəmbərini peyğəmbərlikdən öncə gözəl əxlaqı tərbiyə etmişdi. Peyğəmbər səsəm hətta uşaq ikən belə Allah Teala onu pis əxlaqdan qorumuşdu. Necə ki, Quraş Kəbənin tikdiyi zaman başladılar Kəbəyə kənardan daş daşımağa. Və Peyğəmbər s.ə.v. daş daşımaqdan əziyyət çəkirdi çiynində. Əmisi ona öyrədir ki, izarını çıxart, izar göbəkdən aşağı bağlanan parçadır, paltar, giyimdir. İzarını çıxart, onun içərisində daşı qoy, çiynində olur, rahat daşı. Və Peyğəmbər s.ə.v. izarını çıxarır, daşı onun içində qoyur, hər dəfə addım atmaq sizə yıxılır. Hansı ki, onu daha çətinliklə götürüb apara bildiyi halda, hər addım atmaq sizə yıxılır, hər addım atmaq sizə yıxılır və bacarmır. Və sonra izarını giyinir, taxır və ondan sonra daşı götürür, aparır. Allah subhanət hala öz peyğəmbərini, hətta peyğəmbərlikdən öncə insanlar içində əxlaqsız tanımaqdan qorunmuşdu. Onun övrətinin görsənməyindən qorunmuşdu. Hətta peyğəmbərimiz, ona Allahın salavatı salam olsun, İslamdan öncə özünün əmin olmağı ilə tanınmışdı. Hansı ki, bu ən böyük əxlaq nümunələrindən biridir.
Herkes onu emin diye çağırırdı. Herkes ona inanırdı. Hatta peygamberliğin ilk vaxtlarında o zamanki Kureyş'i topladı. Onlara ilk açık aşkar davetli eləmək üçün, çatdırmaq üçün Safa dağının ətəyinə ve soruştu ki, eğer mən söyləsəm ki, bu dağın arkasında büyük bir ordu var, siz hücum etmək üçün gəlib inanarsın, dediler, bəli. Yani inanırdılar. Peygamber sistemin əxlağı İslamdan öncə də Allah'a hazırlanmışdı. Peygamberlikdən öncə də gözəl əxlaq üzərində etmişdi. Ve sonra da İslamla tamamlandı, kamilləşdi. Ona görə başqa rivayətlərdə gəlir ki, Peygamber sistem hətta İslamdan öncə nə heç vaxt içki içməmiş, nə heç vaxt heç bir bütə səcdə etməmişdi. Yani doğrudan da elə bir dövrdə yaşamışdı ki, o günün ibadəti bütlərə ibadət idi. Bütlərə səcdə idi. Onlar üçün qurban kəsmək idi. Onlara dua edib, onlardan istəmək idi. Lakin Allah Rəsulu, ona Allah'ın salavatı, salamı olsun. Hətta İslamdan öncə belə, yəni Peyğəmbərlikdən öncə belə nə bütlərə baş əymiş, nə içki içmişdi. Yəni dili yalan danışmamış və digər bütün əxlaq nümunələrini Allah Subhanahu taala onda cəm etmişdi. İslam gəldi və bunları tamamladı və bu arada Allah təala buyurur ki, həqiqətən sən əzəmətli bir əxlaq üzərindəsən. Səhabələrdən biri Sa'd adında səhabələrdən biri gəlir Ayşə anamızdan soruşur ki, ey möminlərin anası, mənə Peyğəmbər sallallahu aleyhi ve sellem'in əxlaqından xəbər ver. Yəni onun əxlaqı necə idi? Mənə xəbər ver. Ayşə anamız cavabında ona deyir ki, sən Quran oxumursan mı? Deyir, oxuyuram. Deyir, Peyğəmbər sallallahu əxlaqı Quran idi. Yəni Peyğəmbər sallallahu əxlaqından xəbər almaq istəyirsənsə, Quran oxu. Quran oxuyarsansa, onun əxlaqından xəbərdar olarsan, hədisi İmam Müslim rəhməhullah rəvayət edib. Və həmçinin Allah Subhanahu taala kitabında buyurur, Əhzab surəsinin 21-ci ayəsində Yaqad kən ləkum fi rəsulillahi usvatun həsənə. Həqiqətən sizə Allah Rəsulunda gözəl əxlaq nümunələri var. Necə ki, İslamdan öncə var idi, İslamdan sonra da, yəni Peyğəmbərlikdən sonra da Allah Subhanahu taala elə bir kamillik verdi ki, onun əxlaqına elə bir gözəl əxlaq yeri gəlmədi ki, bəyəməsəm orada o nümunəni göstərmiş olmasın. Ona görə altına buyurur ki, həqiqətən sizdə, sizin üçün Allah Rəsulunda gözəl əxlaq nümunələri var. Cərir radiyallahu anhu'dan rəvayət olunda hədisdə buyurulur ki, mən elə bir dəfə olmadı ki, Peyğəmbər sallallahu aleyhi ve sellemə rastlaşım və onu təbəssümdən başqa bir sifətdə görüm. Subhanallah. İnsan, səhabə illərcə hər gün 5 namazında, döyüşlərində və s. döyüşlərində elə bir vaxt rast gəlmədim ki, Peyğəmbər sallallahu aleyhi ve sellemə üzünü görüm, onu təbəssümsüz görüm. Ancaq təbəssümlü idi. Yəni, heç vaxtı heç kəsə kobud sifət göstərməzdi. Əksə həmişə təbəssüm göstərərdi. Necə ki, başqa bir hədisdə buyurur ki, təbəssüm də sədəqədir. Yəni, bütün hər bir şeyində kamil idi. Hətta ən çətin vaxtlarında belə sifətini səhabələrinə qarşı, ətrafındakı insanlara qarşı təbəssümdən başqa bir halda tutmazdı. Başqa rivayətlərdə gəlir ki, Peyğəmbər səsəm heç vaxtı öz nəfsinə görə intiqam almamışdı. Yalnız Allahın əmri ilə Allahın razını qazanmaq üçün, Allahın dini üçün yalnız qəzəblənərdi şirki görəndə, küfrü görəndə və buna bənzər. Lakin öz nəfsinə görə heç vaxtı nə qəzəblənməz, nə də intiqam almazdı. Ənəs radiyallahu anhdan rəvayət olunan hədisdə buyurulur ki, mən 10 il Peyğəmbər sallallahu aleyhi ve sellemə xidmət etdim. O zaman ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəyə hicrət etdi, Ənəs radiyallahu anası gətirdi onu, az yaşlarındaydı. Ona onu xidmətçi olaraq Peyğəmbər sallallahu aleyhi ve sellem verir ki, oğlum sənə xidmətçi olsun. Və buyurur ki, 10 il, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem vəfatına qədər ona xidmətçi oldum. Bir dəfə mənə demədi ki, niyə bunu belə etdin? Və yaxud da bir dəfə demədi ki, nəyə görə belə etdin? Və yaxud da nəyə görə etmədin?
Həmçinin başqa bir hədisində buyurur ki, Ənəs radiyallahu anhunun bir dəfə Peyğəmbər səhsən mənə bir iş buyurdu, onu etməyəcəm dedim. Lakin içimdə həmin əməli etmək vardı. Yəni, əmrini, buyruğunu yerinə yetirəcəkdim və işi görməyə getdiyim zaman küçədə oynayan uşaqları gördüm, başım qarışdı, onlara baxmağa başladım. Bir də gördüm ki, arxadan bir əl mənə tumar çəkir, sığallayır. Başımı qaldıranı gördüm ki, Peyğəmbər salısa mənə təbəssüm edir. Yəni, üzdə görkən əmrindən çıxıb, həm dili ilə inkar edib etməyəcəyini söyləyib, həm işi yerinə yetirməyib, yoldadır, oynayanlara, uşaqlara baxır, lakin qarşılaşdığı nədir? Və özü xidmətçidir. Xidmətçi olaraq verilir Peyğəmbər salısa mənə, lakin qarşılaşdığı Allah Rəsulundan tumar, sığal çəkmək və təbəssüm. Ona görə bilmək lazımdır ki, bu əxlaq insanı həm bu dünyada, həm də axirətdə də ucaldır. Kim istəyir ki, insanlar içində məqamı olsun, insanlar üçün gözəl tanısın, gözəl əxlaq sahibi olsun. Kim istəyir ki, qiyamət günü Allah Subhanahu onun dərəcələrini yüksəltsin, gözəl əxlaq sahibi olsun. Bu barədə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: İnnel mu'minu le yudriku bi husni hulqihi derecete saimin ve qaibin. Həqiqətən mümin gözəl əxlaqı ilə oruç tutanların, günüzləri oruç tutanların, gecələri namaz qılanların dərəcəsinə yüksəlir. Yəni doğrudan da həmişə bütün günüzləri oruç tutmaq heç bir kəsin qüdrəti çatmaz ona. Bütün gecələri namaza qalxmaq yenə heç kəsin ona qüdrət çatmaz, lakin Əbu Davud rəhməhullah rəvayət edib, Şeyx Albani rəhməhullahın səhih buyurduğu bu hədisdə Peyğəmbər sən buyurur, həqiqətən mömin gözəl əxlaqı ilə namaz qılanların, oruç tutanların və namaz qılanların dərəcəsinə yüksəlir. Həmçinin Allah təala buyurur: "Və la təstəvül həsənə və səyyə." Pisliklə yaxşılıq, daha doğrusu yaxşılıqla pislik eyni ola bilməz. İdfə billətihiyə əhsən. Sən ən gözəl şəkildə, yəni sənə olan pisliyi ən gözəl şəkildə dəf et. Yəni pisliyi pisliyə cavab vermək deyil, lakin pisliyi ən gözəl şəkildə dəf et. Ona görə baxsaq, çox saylı ailələrdə rast gəlmək olar, Allah subhanahu wa ta'ala əf etməyi buyurur. Bağışlamağı buyurur. Gözəl əxlaqla rəftar etməyi buyurur. Həmçinin Allah təala buyurur: "Xudil əfvə və əmur bil məruf." Sən əf et, əf etməyi götür və yaxşılığı əmr et, yaxşılığı buyur. "Və ərid anil cahilin." Və cahillərdən də üz döndər. Yəni İslam'a zid olan, əxlaqa zid olan əməllərdən də üz döndər və cahillərdən olma. Əhraf surəsinin 199-cu ayəsi. Həmçinin Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun buyurur: "Fəmən əhəbbə ən yuhzəhə miyən nəri və yudxilə cənnə." Kim əgər istəyərsə ki, cəhənnəm odundan qurtulsun və cənnətə daxil olsun, uzun hədisi davamında buyurur: "Və liyəti ilə nəs." İnsanlara müamilə etsin, insanlara yaxınlaşsın. "Əlləzi yuhibbu ən yu'təb iləyh." İnsanları ona qarşı müamilə etmək istədiyi kimi. Yəni, sən insanların sənə necə münasibət göstərməyi istəyirsənsə, eyni kimi gərək insanlara münasibət göstərəsən ki, onlardan həmin qarşılığı görəsən. Hətta ola bilsin müəyyən fərdlərdən həmin qarşılığı görməyəsən, lakin içində istək varsa ki, insanlar səni hörmət etsin, sənə sayğı duysun, sən də gərək eyni əxlaqda olasan. İnsanlara nəyi gözləyirsənsə, insanların sənə necə rəftarını gözləyirsənsə, insanlara həmin tərzdə əxlaq tərbiyə göstərməyi, rəftar etməyi Peyğəmbərimiz ona Allahın və salavat və salam olsun buyurur. Hədisi İmam Müslim rəhməhullah rəvayət edir. İbn Teymiyyə rəhməhullah, Şeyxülislam İbn Teymiyyə rəhməhullah buyurur: İnsanların əxlaq deyərək qəbul etdiyi
məna ondan ibarətdir ki, kimsəndən salamı kəsibsə, kimsəndən əlaqələri kəsibsə, ona salam verəsən. Yəni, üstün əxlaq, gözəl əxlaq İslamda buyurulan budur ki, kim əgər səndən əlaqəni kəsibsə, münasibətləri səndən saxlayıbsa, ona salam verəsən. Ona ikram eləyəsən, hədiyələr eləyəsən, onun üçün dua eləyəsən, onun üçün bağışlanma diləyəsən və onu tərifləyəsən. İnsanlar içində səndən əlaqəni kəsmiş olsa belə onu tərifləyəsən və onu ziyarət edəsən və kim əgər sənə bir şey verməyi qadağan edibsə, yəni sənə veriləcək bir şeyin qarşısını kəsibsə, həmin insana onun qadağan etdiyini ona verəsən və yaxud da onun ehtiyacı olanı ona verəsən. İstərsə mal mülk verməklə, istərsə onu bağışlamaqla ona, yəni dərs verəsən, onu haqqa yönəldəsən. Və həmçinin ən əzəmətli olan da onu bağışlayasan. İslam şəriətinin məqsədlərindən, ən əzəmətli məqsədlərindən olan, bilirsiniz, ibadətlərdir. İslamın 5 dayağı şəhadətdən sonra 4 ibadətdən ibarətdir ki, onlar hamısı zahiri ibadətlərdir. Təbii ki, şəhadət bütün İslamı əhatə etdiyinə görə bütün dediyimiz əxlaq normalar onun içində var. Amma baxsaq yerdə qalan 4 ibadətə, birincisi namaz. Namaz barəsində Allah Subhanahu taala buyurur: "Vaqimiss salata inna salata tanha anil fahşai vel munkar." Namaza qal, namaza dur, namazlarda davamlı ol. Həqiqətən namaz insanı pis əməllərdən, fahiş əməllərdən qoruyur. Əslində, təkcə bu 4 ərkanda deyil, bu əxlaq nümunələrini digər ibadətlərdə görmək olar, amma İslamın dayağı olan bu, yəni 4 dənəsi misal çəkək, demək, birincisi namaz barəsində Allah subhanət hala namaza davamlı olanı, namaza ixlaslı olanı, namazında xuşulu olanı, yəni digər pis əxlaqlardan qoruyur. Haradan nail olur insan buna? Hədisində Peyğəmbərimiz ona Allah sallallahu aleyhi ve sellem buyurur ki, soruşaraq səhabələrdən ki, əgər bir insan evinin qarşısına çay axarsa və o çayda gündə 5 dəfə yuyunarsa, çimərsə, ondan çirkdən əsrarımız qalar mı? Deyirlər ki, yox ya Rasulullah, bir namaz da belədir. Gündə 5 vaxt namaz qılan insan pisliklərdən, günahlardan təmizlənir. Namaz qılan insan o kəs ki, xuşu ilə qılır, onun qəlbi nurlanır. Kim əgər namazını qılır, lakin pis əməllərdən qoruna bilmirsə, günahlardan qoruna bilmirsə, və bəzən etdiyi günahlara bəhanələr axtarırsa ki, bacarmıram, tərk edə bilmirəm və s. onda getsin birinci namazına baxsın. Ki, namaz nə gündədir? Əgər namazında doğru dürüst olsaydı, istərsə şərtlərində, ərkanlarında, vacibətlərində, sünnələrində, namazında doğru dürüst olsaydı, ixlasında, xüsusunda mütləq Rəbbimiz Subhanahu Teala onu pis əxlaqdan, pisliklərdən qoruyardı. Necə ki, Allah buyurur ki, İnna salatə tənhə anil fəhşə vəl münkər. Pisliklərdən, fahiş əməllərdən namaz insanı qoruyur. Həmçinin zəkat haqqında, zəkat insanın canının və malının təmizliyidir. İnsanın canını təmizləyir, insanı pisliklərdən təmizləyir. Və bu arədə Allah təala buyurur: "Xud min anvalim sadaqa." Əmr edək Peyğəmbərə ki, onların mal dövlətlərindən zəkat götür. Səbəb? Sadaq tutahhiruhum və tuzəkkihim biha. Həmin götürdüyün sədaqa ilə, yəni həmin götürdüyün zəkatla onları paklaşdır və təmizlə. Zəkat insanı pis əxlaqdan təmizləyir. Tövbə surəsinin 103-cü ayəsi. Əbu Hüreyrə radiyallahu anhun rəvayət etdiyi hədisdə isə buyurulur: وإذا كان يوم الصوم أحدكم فلا يرفث ولا يسخر فإن سب أحد أو قاتله فليقول إني امرؤ صائم. Buyurur ki, Peygamber sallallahu aleyhi ve sellem bu hadisinde sizlerden biri oruç olduğu halda pis söz söylemesin, gazeplenmesin. Əgər kimsə onu söyərsə və yaxud da ona
dava etməyə qalxarsa, döyüşməyə qalxarsa, desin ki, mən orucam. Başqa rəvayətlərdə təkrar etsin ki, mən orucam, mən orucam. Oruc həmçinin insanın əxlaqını gözəlləşdirir. Oruc olmayanda da insana vacibdir ki, gözəl əxlaqla tərbiyələnsin. Lakin oruc olduğu halda insan sübh girəndən ta məğribə qədər ibadətdədir. Və bu ibadət əsasında özünü yeməkdən, içməkdən, cinsi yaxınlıqla yanaşı həmçinin pis əxlaqdan özünü qorumağı vacibdir. Həmçinin başqa bir hədisində Peyğəmbərimiz ona Allahın salavat və salam olsun buyurur. Kim əgər pis sözü və yaxud da pis əməlləri tərk etməzsə, Allahın onun özünü ac və sus tutmağına ehtiyacı yoxdur. Subhanallah. Baxın, hədisin mənasına və daha doğrusu kəlmələrinə demədi ki, Allahın onun oruc tutmasına ehtiyacı yoxdur. Dedi, Allahın onun ac dayanmasına, sus dayanmasına ehtiyacı yoxdur. Yəni, bir insanın səhərdən axşama qədər tutduğu oruc artıq oruc adından kənara çıxdı. Oldu ac və sus dayanmaq. Səbəb, insanın özünü pis əxlaqdan qorumaması, dilini və əməllərini qorumaması insanın orucunun da batil olmağına səbəbdir. Həmçinin həcc barəsində Allah Subhanahu taala Quranda buyurur: "Fələ rafəfə və lə fusuqə və lə cidələ fil həcc." Həcdə olduğunuz zaman qadına yaxınlıq, həmçinin mübahisə etmək və pis sözlər danışmaq, fasik əməllər etmək olmaz. Allah Subhanahu taala qadağan buyurur. Baxdığınız kimi dinlədiniz kimi, deməli istər namaz, istər oruc, istər zəkat, istər həcc, hər biri, yəni İslamın dayağı olan ibadətlər insanı çağırır gözəl əxlaqa. Əxlaqın İslamda bu qədər böyük və əzəmətli yeri var. Allah Subhanahu wa Taala Həşr surəsinin 18-ci ayəsində buyurur: "Ya eyyuhəllezine əmənuttaqullaha vəltənzur nəfsun mə qaddəmət liğad." Ey iman gətirənlər, Allahdan qorxun. Və baxın ki, hər bir nəfs, hər bir kəs baxsın ki, sabaha, yəni qiyamət günü üçün nə hazırlayır. Kimsə əgər doğrudan qiyamət gününə hər anında, hər dəqiqəsində hazır olmaq istəyirsə, onun gözəl əxlaqda olmağı onun üçün hər anında, hər dəqiqəsində əcr savabdır. İnsan bütün həyatını namazda ola bilməz. İnsan bütün həyatını orucda ola bilməz. Amma insan bütün həyatını gözəl, təbii ki, ayıb olduğu vaxtı gözəl əxlaqda ola bilər. İnsanlarla gözəl münasibət qura bilər. İnsanlara doğru olmayan şəkildə, İslam'a şəriətə zidd olan şəkildə münasibətdən çəkinə bilər. Və bununla da cənnəti və yaxud da cənnətdə yüksək dərəcələri qazana bilər. Əgər kim istəyirsə ki, gözəl əxlaqa nail olsun, ən birinci onun üçün lazım olan elm öyrənməkdir. Hər bir şey elməndir. Elmsiz heç bir şey mümkün deyil. Və elmi də öz üslubu ilə yalnız dinləmək xatirinə deyil, öyrənib əməl etmək, öyrənib tətbiq etmək üçün, özünü zülmətdən nura çıxarmaq üçün və sonra da insanları haqqa dəvət etmək, haqqı tövsiyə etmək üçün öyrənmək lazımdır. Ən birinci elmdir. Ona görə İmam Buxar rəhməhullah öz səhih əsərində, Səhih Buxarədə bir paraqrafı, bir başlığın adını belə buyurur: "Həqiqətən elm sözdən və əməldən öncədir." Doğrudan da namaz üçün belə mütləq elm lazımdır. Şəhadət üçün belə elm lazımdır. Onu başa düşmək, onu anlamaq, onu dilə gətirmək üçün mütləq elm lazımdır və bütün hər bir şey üçün. Ona görə gözəl əxlaq üçün də ən birinci lazım olan elmdir. Onu öyrənmək ki, onu düzgün tətbiq etmək. Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun, Abu Davud rəhməhullahın rəvayət edib Şeyx Albaninin Həsən buyurduğu hədisdə buyurur:
اَكْمَلْ مُؤْمِنَ اِمَانًا اَحْسَنُهُمْ خُلُقًا İnsanların imanda en kamil olanı, əxlaqda en güzel olanıdır. Subhanallah, imanın kamilliği, əxlaqın güzelliği olmadan mümkün değil. Veyahut da pis əxlaq sahibi heç vaxtı kamil iman sahibi olabilməz. Xəyallarımız gözəldir. Cənnət, ən yüksək dərəcə. Necə hədisdə Peyğəmbər buyurur ki, istəyəndə Allahdan ən yüksəyini, Firdevs cənnətlərini istəyin. İstəklərimiz gözəldir. Amma o istəkləri yerinə gətirmək üçün, o kamilliyə çatmaq üçün mütləq bu dünyada bizə vacib olanlardan biri də əxlaqımızı gözəlləşdirməkdir. Buna da təbii ki, elmlə nail olmaq olur. Elmlə və tətbiqatla, tətbiq etməklə nail olmaq olur. Hədisində Peyğəmbərimiz, başqa bir hədisində Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun buyurur. Sizlərdən mənə ən sevimli olanı və mənə ən yaxın olanı qiyamət günü əxlaqının ən gözəl olanıdır. Hədisi İmam Tirmizi rəhməhullah rəvayət edir və Şeyx Albani rəhməhullah səhih olduğunu buyurur. Qiyamət günü sizlərdən mənə ən sevimli olub və mənə ən yaxın olanı, məqamı, mənə ən yaxın olanı buyurur Allah Rəsulu, əxlaqı ən gözəl olanı. Yəni, bu hər birimizin arzusudur. Hər bir müminin, hər bir müsəlmanın istəyidir ki, qiyamət günü Peyğəmbər s.ə.v-in yanında olsun, istərsə qovzun kənarında olsun, istərsə ən yüksək cənnət mərtəbələrində olsun, lakin bunun üçün, buna çatmaq üçün də Peyğəmbər s.ə.v-in bizi irşad etdiyi, bizi yönətdiyi üslub əxlaqı gözəlləşdirməkdir. Həmçinin başqa bir hədisində buyurur Allah Rəsulu ona olan salavatı və salamı olsun. Daha doğrusu duasında Vahdini li əhsəni əxlaq və lə yəhdi li əhsəni illə ənt. Allah subhanahu taala dua edərək Allah buyurur ki, məni əxlaqın ən gözəlinə hidayət et, ən gözəlinə yönləndir. Həqiqətən onun ən gözəlinə səndən başqa heç kəs yönəldilməz. Və sırf ən seyyihə və lə sırf ən seyyihə illə ənt. Və məni pis əxlaqdan qoru, doğrudan da pis əxlaqdan səndən başqa heç kəs qoruya bilməz. Hədisi İmam Müslim rəhməhullah rəvayət edib. Əli ibn Əbi Talibdən İmam Müslim rəhməhullah rəvayət edib. Həmçinin başqa bir hədisində Peyğəmbərimiz ona Allah səvat salam olsun. Adı güzgüyə baxarkən eləcək duan buyurur ki, Allahım mənim əxlaqımı gözəlləşdir. Necə ki, mənim yaradılışımı gözəl etmisən. Ona görə Peyğəmbər səsəmin başqa çox sayıda dualarında rast gəlmək olar ki, əxlaqın gözəlliyini Allah-Taladan istəyərdi. Ona görə deməli dedik ki, birinci elm almaqdır, həmçinin ikinci Allah-Taladan istəməkdir. İnsan gərək əxlaqın gözəlliyini, əxlaqın yaxşı olmağını və pis əxlaqdan çəkinməyi Allah Subhanətaladan istəsin ki, Allah-Talada ona yardımcı olsun. Çünki Allahın yardım etmədiyi işdə insan müvəffəq ola bilməz. Həmçinin gözəl əxlaq sahibinə cənnət və cənnətə evlər vəd olunur. Və bu arada hədisində Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun buyurur. Həqiqətən elm öyrənməklə olur. Və yumşaqlıq, yumşaq xasiyyəti, elmlik, insan özünü yumşaq aparmaqla olur. Başqa bir hədisində Peyğəmbərimiz buyurur, ona Allahın ən əfsəl salavatı və salamı olsun. Ənə zəimun bi beytin fi tədil cənnə. Mən cənnətin kənarında ev vəd verirəm. Kimə? O kəsə ki, limən tərəkəl əl-mərəə. Fəin kənəl haqlı olduğu halda belə, haqlı olmuş olsa belə, mübahisədən çəkilən insana cənnətin kənarında ev vəd verirəm. Həmçin buyurur, Əbəyitin fi vasatı cənnə limən tərəkəl kədibə və in kənə məzihən.
hətta zarafatla olsa belə yalan danışmaqdan çəkinən insana cənnətin ortasında ev vəd verirəm. Və həmçinin hədisin davamında buyurur: "Veytin fi a'lal cənnə limən həsnə xuluquhu." Və cənnətin ən yüksəyində ev vəd verirəm o kəsə ki, onun əxlaqı gözəldir. Gözəl əxlaq, əxlaqın gözəlliyi nəinki cənnəti, hətta cənnətdə ən yüksək mərtəbələri qazanmaq, necə ki, öncəki hədisə keçmişdir və Peyğəmbər s.ə.v-lə yoldaşlığı vacib eləyir. Hədisi Əbu Davud rəhməhullah rəvayət edir və Şeyx Albani rəhməhullah səhih olduğunu buyurur. Və sonda Allah subhanət Allah buyurur Ənkəbut surəsinin 69-cu ayəsində: "Vallədin cəhədu fīnə ləhdiyənəhum subulənə və inəllaha ləməl mühsinin." O kəslər ki, çalışarlar bizim yolumuzda və bizim üçün, yəni Allahın rızası üçün Allahın yolunda çalışarlar, ləhdiyənəhum subulənə, Allah təala buyurur ki, biz onları öz yolumuza hidayət edərik. Ona görə bizim üzərimizə düşür Allah üçün çalışmaq. Davamında Allah buyurur: "Və innəllaha ləməl mühsinin." Həqiqətən Allah mühsinlərlə bərabərdir. Allah subhanahu wa ta'ala ki, Allah təala bizi hamımızı gözəl əxlaqa müvəffəq eləsin. Pis olandan çəkinməyə bizi müvəffəq eləsin. Allah təala istəyirəm ki, Allah subhanahu wa ta'ala bizi cənnətdə, ən yüksək cənnətdə, cənnətlərdə Peyğəmbər sallallahu əleyhi və səlləm, səhabələrlə, şəhidlərlə, sıddıqlarla bərabər etsin. Və axirə davana elhamdülillahi rəbbil aləmin. Sallallahu əleyhi və səlləm Muhammed və alə alihi və səhbihi əcməin.